Türkiyə Kubokunun 4-də 1 final mərhələsinin ilk qarşılaşmasına Xəzərbaycanın nöqsan sonrası mətbuat konferansı açıqlanan olunub. Açıqlanan fikirlərini bildirib. İndi isə Xəzərbaycanın baş məhsəsi Elif Osmanova söz verir. Elif Osmanova da Elif Osmanova, buyurun. Deməli, qarşılaşmaya gəlincə çox maraqlı oyun məncə izlədik. Bol qollu oyun oldu. Şükürlər olsun Allaha ki, qazanan tərəf biz olduq. Amma qazanmaq deyəndə ki, bu minimum tapşırıq idi. İlk oyun qələbə bizə üçün həqiqətən vacib idi ki, cavab oyununda heç olmasa bir böyük bir stimul olsun. Komandama təşəkkürlər bildirirəm əzmkarlıqlarına görə. Uşaqlar həqiqətən çalışdılar və qələbə məncə həqiqətən qələbə layiq tərəf biz idik. FC gələcək oyunlarda uğurlar. Bu qədər.